Sevgi Stüdyosu təqdim edir. Canımın sevgili mehbub imanım. Mekanın cennet, cennet olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Bugün şehidim köçtü evimizden, itti gözümüzden, ama gitmir kalbimizden. Bugün yine vətən ağlayır. Sen uyu şehidim, sen uyu mezarda. Mekanın cennet, cennet olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Ana ağlama, qara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, qəbrin nurla doldu. Ana ağlama, qara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, qəbrin nurla doldu. Yarının gözleri her an intizarda. Vətənin oğlusan, vətənin bugün darda. Ananın fəryadı duyulur oğlum arda. Sen uyu şehidim, sen uyu mezarda. Mekanın cennet, cennet olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Ana ağlama, qara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, qəbrin nurla doldu. Ana ağlama, qara bağlama, oğlun. Keyimimiz, hukukumuz biridir. Şagirdidir hamamızın adı da.
Elə bil ki boyumuzda eynidir. Aman Allah nə xoşbəxtdik biz onda. Bir müəllim töhmətiydi dərdimiz. Bir töhmətdən için yanırdı. Hələ onda bilmirdik ki bunu biz bir gün necə həsrət ilə anarıq. Dünya hələ bizim üçün nağıldır. Min arzuyla aşırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağıllı, özümüzü nə bəxtəvər sanırdıq. Məktəb illəri ömrümün ən şirin duyğu, qayğısız günləri. Hər anı bir ömrə bərabər sehirli günləri, ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu, qayğısız günləri. Hər anı bir ömrə bərabər sehirli günləri, ən təmiz arzulu günləri. Hələ onda bu dünyanın şərindən, yalanından xəbərimiz yox idi. Qəm qüssəmiz, kədərimiz bir damcı, hələ onda sevincimiz çox idi. Yazılanı bir silgiyle pozmakta bizim üçün nə asandı, nə asan. Xəbərsizlik ömrümüzə biz hələ taley yazan, pozulmayan yazıdan. Dünya hələ bizim üçün nağıldı. Min arzuyla aşırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağıllı, özümüzü nə bəxtəvər sanırdıq. Məktəb illəri ömrümün ən şirin duyğulu, qayğısız günləri. Hər anı bir ömrə Ələskə. Siz yaxşısınız? Müəllimimiz də gəlsin, Aşaq müəllim gəlsin qarşıya. Maşınımız da deyə burada verilsin qabağa. Hə. Tamam kardeşim. Müəllimimiz gəlsin. Elektrik yapacağız. Gel abi. Varsın. Ha, cennetten. Alo. Olha, o senhor yani öyle bir şey var mı? Bir şey olur mu? Öyle bir şey Allah size razı olsun.
Seyirşin oldu burada ben. Uşaqlar gəlir də bura bax. Allah sizi var eləsin. Ha bak vallahi gel bura görüm ay sen. Gel bura görüm. Baloğlan elə həmin baloğlandır. Elə bir kişi də dəyişir. Allah sizə versin. Ha babayım gel ben ha babayım. Şimdi oligar geliş olmadı. Hemen güvenlerimiz tanıyacak olur. Sen de maşının yarışları. Ben dev müəllimlərim salam olsun. Hoş geldin. Bak ya. Salam. Hoş geldin. Salam, salam. Kelam var. Var. Çok güzel gündü. Böylece yıldan sonra görüşürük. Belə gün hiç unutma olmadı Allah'a. Çok güzel gündü. Kardeşlerle neçə Allah can sağlığı versin. Allah. Gelen görüşte olmasam, sizler beni unutmayın. Bak bu dönüşte olmasam, dostlar beni unutmayın. Gelen görüşte olmasam,
sizlerden hatırlayıp herden dostlar beni unutmayın, unutmayın, unutmayın. Dostlar beni unutmayın, unutmayın, unutmayın. Dostlar beni unutmayın. Bugün varam sabah bilmem, Tanrı yazısını ederken olabilsin sizden küsem, dostlar beni unutmayın. Bugün varam sabah bilmem, Tanrı yazısını ederken olabilsin sizden küsem, dostlar beni unutmayın. Saçların yolsa ölçemem, ayrı düşsem de sizlerden hatırlayıp herden dostlar beni unutmayın. Saçların yolsa ölçemem, ayrı düşsem de sizlerden hatırlayıp herden dostlar beni unutmayın. Unutmayın, unutmayın. Dostlar beni unutmayın, unutmayın, unutmayın. Dostlar beni unutmayın, unutmayın, unutmayın. Dostlar beni unutmayın, unutmayın, unutmayın. Dostlar beni unutmayın. Gördük ki bu oyun bir değişik. Bu kişi mənim orta məktəb yoldaşımdır. Uşaqlıq dostumdur. Yəni hərfi mənada yox. Həqiqətən bu kişi dostdur. Dostluq yolum mənlə yeganə şəxsi ki, bu günə qədər addımlaya bilir. İnşallah, indən sonra da addımlayarım. Sağ ol kadar. Yeterli ya. Orasında gördüğünüz yakın bir de. Abi 20 tane şey. Thank you very much.
Orada 8-dən gələnlər. Sağ ol qardaş. Sağ ol qardaş. Allah hamısına ömür versin. İnşallah növbəti illərdə də bax bu sayımız azalmasın. Yəni həyatın qanunudur, amma bugünkü gündə xeyl alır. Allah hamıya ömür versin. Hamı buradadır. Amin. Əhalisi böyük olduğuna görə bizdə orta məktəbdə uşaqların sayı da çoxdur. A, B, B. Biz B sinifiyiz. Bax burada gördüklərim Allah Cəmilə müəllimiyə ömür versin. Bizim bu günləri belə formalaşmağımızda, kütələşməyimizdə, həyata ilk qədəmlərimizi qoymaqda əziyyət çəkmiş bizim sinif müəllimimiz Cəmilə müəllim olur. Allah ona can sağlığı versin. Onun simasında da sonraki müəllimlərin hamısı ölənlərə rəhmət eləsin, qalanlara da can sağlığı versin. Bax, burada bu gördüklərin hamısı B sinifinin nümayəndələridir. O qədər xatirələrimiz var. O qədər bunlarla orta məktəb yaddaşlarımız var ki, Allah bunlara can sağlığı versin. Belə görüşlərimizin sayı çox olsun. Həmişə də bir-birimizin xeyir işinə, balasının, nəvəsini, xoş günlərinə yoksa. Allah hamıya qardaşlar, can sağlığı versin. Yaxşı ki varsınız. Nəsə demək istər qardaş, buyur deyə. Allah ölənlərimizə rəhmət eləsin, qalanlarımıza da can sağlığı. 50 yaşımız var yani. Mehmet de bir şeydir. Gəlin bir eləyək. Gel yavara gel buradan ha. Yok, aferin, beğendin sen. Süperler. Sen koyma orada. Sonra şekilde. Çok hörmətli sinif yoldaşlarımız. Hamınız hoş gelmişsiniz. Ne güzel arzudur, ne güzel dilek. 30 ildən sonra sinif yoldaşlarıyla müəllimlərini bir yerdə görmək. Bu xoşbəxtliyə görə biz şəhidlərimizə borcluyuq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bu hərbi hissədə olan əskərlərimizin də Allah küləyin arxasında dursun. Onların dözüm versin, taqət versin, mətinlik versin. Ona görə xahiş edən bu günləri şəhidlərimizi, orta məktəbdə bizlə oxuyub dünyasını dəyişən yoldaşlarımızı və çox sevimli müəllimimiz Qələndər müəllimi bir dəqiqə sükutlə yad edək. Siz doğrusu müəllimimiz. Allah rəhmət eləsin. Əziz müəllimlərim, mən bugün özümdə müəllim olsam da sizin yanınızda çəkinirəm. Çünki yəni o müqəddəs sizlər olan yerdə biz yenə də özümüz sizin şagirdiniz hesab edirik. Allah sizlərə
ömür versin. Allah sizlere can sağlığı versin. Dünyasını değişen müəllimlərimize Allah rəhmət eləsin. Bu halk arasında böyle bir söz var. Biri birine bir alkış eləyəndə deyir, sizi qoşa qarıyasınız. İndi onun canlı nümunəsi Ofeliya müəllimə, Yusuf müəllim, qoşa qarımış, xoşbəxt cütlük. Allah sizə can sağlığı versin. Ərşad müəllim, Allah sizə ömür versin. Mən sözü sizlərə verirəm, Ərşad müəllim. Burada yaşca böyük olduğunuz üçün bir ağsaqqal kimi, bir müəllimimiz kimi sözü sizə veririk. Buyurun. Hörmətli məzunlar və hörmətli müəllimlər. Bugün bu məclisi burada gördüyümə görə bunu çox yüksək qiymətləndirirəm. Nəyə görə? Çünki bizim verdiyimiz tərbiyə, təhsil onu göstərir ki, hədər getmir. Yəni bu köçkünlük hayatı yaşayan bu insanlar bugün bu işleri teşkil ediyorlar. Bir yere yetiştiriyorlarsa bunu ben çok yüksek kıymetlendiririm ve aynı zamanda bunu ziyaret ederim. Ona göre ben bizim de müəllimlərimiz olur. Şəxsən mənim orta məktəbdə, üstdə müəllimlərim olub, onlar bizə tərbiyə veriblər, təhsil veriblər. Biz ondan bəhrələnmişik. Siz də bizdə bəhrələnmişsiniz, mən bilirəm. Amma məni orta məktəbdə də uşaqlar çox sevirdilər. Mən onu hiss edirdim. Niyə? Çünki mən uşaq yaşlarımdan, yəni birinci sınıfdan 11-ci sınıfa kadar müəllimlərin mənlə rəftarında mən o rəftardan çox şey öyrəndim və onu öz həyatıma tətbiq etdim. Hansı müəllim mənim şəxsiyyətimi taxtalayıbsa, həm şəxsiyyətimə qarşı hörmətsizlik edibsə, o mənim bugün də yaddaşımdadır. Amma mən onların üzünə heç vurmamışam da, həmişə onları ona bağışlamışam. Amma onunla nəticə çəkmişəm. Mən dərs dediyim bütün uşaqlara şəxsiyyət kimi yanaşmışam. Yəni nə mənada demişəm, bugün burada uşaqdır. 7 yaşında, 10 yaşında, 15 yaşında uşaqdır. Amma sabah bu ölkənin prezidenti olacaq. Ona belə dəyər vermişəm. Yəni hamınıza deməkdə məqsədim o olur. Mən sizin hamınızı bir şəxsiyyət kimi çalışmışam ki, formalaşdırım. Mən indiki kimi yadımdadır. Deməli, buraxılış imtihanı ərəfəsində son zəhvə mənim yadımdadır. Mən sinif rəhbəri kimi mənə söz verdim. Mən orada bir söz verdim. Bugün də o mənim yadımdadır. Dedim ki, uşaqlar, biz sizinlə 10 il müddətində biz sizə nə lazımsa demişik. Amma bugün, bax orada çıxışımın o məntiqini sizə deyirəm. Dedim ki, mənim sizə bir tövsiyəm var. Dünyaya qarnınızın gözü ilə baxmayın, ağlınızın gözü ilə baxın. Bax, bu sözü orada mən sizə dedim. İkinci bir tərəfdən, siz Mərzili məktəbində ən böyük mükafatı mənim sinif rəhbəri olduğum uşaqlar orada mənə təqdim elədilər. Yəni Mərzili məktəbində, Mərzili tarixində ilk elektron saatı mənim tələbələrim mənə aldılar orada. Bütün müəllimlərin gözü qarşısında o saatı mənə təqdim elədilər. Mən o saatı dünənə sırayına qədər saxlayırdım. Mən onu orada hiss elədim, verdiyim tərbiyəni. Orada hiss elədim, verdiyim tələbələrə dəyəri. Mən gördüm ki, uşaqlar da mənə dəyər verirlər. Məni qiymətləndirirlər. Mərzili məktəbində məndən də qat-qat
savadlı, məndən qat-qat deməli, hökkəmli müəllimlər oldular. Amma ilk orada müəllimə yüksək mənada söhbət o verilən hədiyyənin dəyərindən getmir. Yəni, mənə verilən hədiyyə səviyyəsində hələ o məktəbdə, Mərzili kənd orta məktəbində hədiyyə verilmir. Birinci hədiyyəni mənə verirlər. Mən o çəkdiyim zəhmətin bəhrəsini orada görürəm. Mən ona görə də çox şeylər deyə bilərəm. Mənim çətinliklərim olur. Mənim tələbələrim o çətinliklərində mənim köməyimə gəlirlər. Mən Salih'in adını və görüşdüm, ondan öpüşdüm, dedim Salih, o çəkdiyim, o mənim yolumda əziyyətləri, o halal elə. Bax, siz bura yığılmışsınız, sizdən bir xahişim var. Sizin hansı birinizin çətinliyi olanda hamınız özünüzü ora atın. Ona kömək əliniz uzadın. Ona dəyər verin. Qoy, sizdən bəhrələnsin. Mənim tələbələrim bir köklər çalınmır dünyanın səsi. Hər havanın bəmir zili var axı. Gecənin gündüzü tərəqqinin tənəzzülü var axı. Hər vaxt yerimizi gen istəyirik. Ömrün günlərini şən istəyirik. Biz həmişə günəşli gün istəyirik. Təbiətin daşqın seli var axı. Yəni bizim həyatımız bax o daşqın selə bənzədir. Çünki biz hamımız Kiravan mərzində yaşayırdıq. Bir anın içində bizim o xoşbəxtlik günlərimiz əlimizdən getdi. Amma bu əlimizdən getsə də biz o çətinliklərdən çıxa bildik. Onu deməkdə məqsədim odur ki, uşaqlar, Allah sizin köməyiniz olsun, Allah sizə dayak dursun, bir-birinizə əlinizi uzadın, kömək eləyin. Mənim dediyim bundan ibarətdir. Sizdən bir yerdə, Mərzilidə görüşmə ümidi ilə ayrılır. Çox sağ olun, müəllim. Allah ömür versin. Sağ olun. Hoş gördük. Tabii Merzileler. Çünkü danışığınızdan, davranışınızdan oradaki karakteri isteledim hanımefendi. Ben sizlere içtimaiyet dersi değildim. Ve Akif müəllim, Ofeliya müəllimə də tarix dərsi verildi. Amma əhatəli şəkildə deməsəm də, hər biriniz haqqında hansısa bir epizodla, bəzisi təcəlli ilə, bəzisi yaxşı oxumaqla, bəzisi başqa cəhətləri ilə hamınız haqqında təəssüratım var, sözüm var, söhbətim var. Amma uzun-uzadı danışmağıma da ehtiyac yoxdur. Hamınızın 50'lik yubileyinizi tebrik edirəm. Gün olsun, o 50 vur 2 olsun. Hamınız riyaziyyatdan yaxşısınız. Mərzili məktəbini qurtarmışsınız bilirəm. Və yenə deyirəm, hər biriniz haqqında hansısa bir məktəb epizodunu həqiqətən yaddaşım imkan verir, danışa bilərəm. Çox sağ olun, var olun. Bir onu hatırladım ki, bugün 6-7 Firdevsi müəllimə rəhmətliyə həsr etdiyim kitabdan gətirmişəm maşındadır. Əgər Vüqarın dəstəyi olmasaydı, bəlkə də o bu günlərdə hələ nəşriyyatda yatırdı. Vüqar, təşəkkür edirəm. Mənim onu xatırlatmaq mənim borcumdur. Məhəmmədi bir cür, Musanı bir cür. Yenə deyirəm də, sadalaya bilərəm hər biriniz haqqında. Bir daha sizin yubiley ilinizi təbrik edirəm. Bu illəri Mərzili məktəbinin əsasının qoyulmasının 90 illiyi idi. Əlimiz çatandan yəqin ki, bununla bağlı olan tədbirimizdə iştirak eləyər. Sağ olun, var olun, təşəkkür edirəm. Müəllimlərə dəyər verdiyiniz üçün, qiymət verdiyiniz. Yusuf müəllim, çox sağ olun. Burada bizim ən sevimli, ən əziz müəllimlər, sinif rəhbərimiz.
Azərbaycanlı qadına, Azərbaycanlı qadın müəllimiyə məxsus olan bütün müsbət keyfiyyətləri özündə cəmləmiş Ofeliya müəllimiyə söz verirəm. Buyur Ofeliya müəllim. Çox sağ olun ki, məni bura dəvət elədiniz. Bugün elə bir sizinlə cavanlaşdım. Nəsə sizə baxanda birdən fikirləşdim. Kimisə xətrinə dəymişəm, biraz xarakterim var. Kimisə incitmişəmsə bağışlasın. Çünki xarakterim elədir ki, evdə də əziz uşağımızı tərbiyə eləmək üçün müəyyən şərtlər qoyuruq. Çox sağ olun, 50-liyinizi təbrik edirəm. Bir də mənim bir sözüm, təhsil də olar, olmaz da. Amma mənim qəlbimdə ailə xoşbəxtliyi qədər üstün heç bir şey yoxdur. Sizə ailə xoşbəxtliyi arzulayıram. Sağ olun, sağ olun. Qardaşlar, Yusuf müəllim deyirlər, büyük bura yığışmamızın səbəbi bir neçə tarix anların büyük gülə düşməsidir. Onun biri tarixdə il hesabı illə, əsrlə və bir də qərini ilə gedir. Bu il bizim orta məktəbi qutarmamızın 33-cü il dönümüdür, bir qərinədir. Ömrümüzün yarım əsri keçir. Ağdamın Mərzili kəndinin orta məktəbinin açılmağının 90-cı il yubileyidir. Yəni böyük yubileylər günüdür, yığışmışıq bura. Hamınız xoş gəlmişsiniz. Artıq yeyin, için məclisimizi o ənənəsini davam edin. Ondan sonra bütün yoldaşlara söz verəcəm. Hər kəs özünə sözlərini desin. Xoş gəlmişsiniz. Belə deyək də süfrəniz açıq olsun. Muşican eləyin. Yarın keçeriz kasetimde. Yok, oldu. Kaçıp gelip çekildik. Bir de daha güzel olur. Evet, geldi. Sağ ol. Bir kadar. Hepsi ben onu taşıdım. Narahat olsun. Allah korusun ya. Kendim olacak. Kendim Akillərdən birinə sual verirlər ki, dost yaxşıdır, qardaş. Deyil, qardaş da dost olsa yaxşıdır. Bu günləri bizə bura gətirən də dostluqdur. Rəhmətlik Dəmirçi Abbas deyirdi ki, eşit sənə deyim dostun, əsilliyin hardasına. Gen günündə və durma üstün, gir əvvələ dardasına. Həqiqi dostlar dostudur, namus, qeyrət, ar dostudur. Gördüm dostun var dostudur, qoyma qasa oradasına.
Yedirsən də quş iliyin, anlamırsan kişiliyin. Bəlkə alıb yağbalayın, bir gün gətir şordasına. Neçə nazlı pəri tora salıbdır sərkəri. Mənəm deyən gözəlləri namus, qeyrət ardasın. Dəmirçiyəm sözün ağır, darda gördüm dostun karın. Kimdi kimə verən varın, dostu etibardasına. Allah sizlərə can sağlığı versin. Hamınız dostluqda, etibarda sınanmış, o süzləşdən keçmiş qardaşlarsınız. Sözü indi sizlərə verirəm. Kim ürək sözü var, hamısı öz ürək sözlərini bizlərdən bölürsün. Buyursun. Hələ birinci səfər maddi söz verir, tez verir. Telefonlar olurdular. Sağ olun söz verdiniz. Sizi həmişə Allah qala var eləsin. Bax belə demək olar ki, bizim üstümüzdən əksik eləməsin, bax belə. Çox sağ olun. Nə bilmək, harada yaxşı günlər var, sizə arzu edirəm. Kimin nəvəsi varsa nəvə qismət eləsin. Olmayanlar da yenə də nəvə qismət eləsin. Çox sağ olun. Yavru, sən də sağ ol ki, bu məclis olsun. Sən elədin. Çox sağ olun. 50 ilinizdə təbrik edirəm. Hamı. Kimin 50 yaşından olub onun. Onu sən deyərsin. Adres gecilirsən, yaxşı, bir iki gün kapıb özüme gələrim. Neyse, Allah bizim can sağır. Ben birinci sözüm müəllimlərimizə deyim. Yəni, bir müəllimimiz var. Daha doğrusu iki müəllimimiz, bir müəlliməmiz. Amma əslində bunlar çoxdur. O 10 illik məktəbdə bizə dərs verirlər. 8 illikdə gələnlər var. Onlara da 8 illikdə dərslərlər var. Allah o dünyaya gedənlərə qəni-qəni rəhmət eləsin, qalanlara da can sağlığı versin. Ben size öz həyatımdan danışım. Yəni, Məhəmməd 10 illiyi bitirəndən sonra tutanım ki, gedib haradasa oxuyub, əlavə bir savad alır. Onun o hissə artıq da. Mən tutanım ki, məzahir onun kimi, Musaq onun kimi. Amma mən yetimdə siz nə vermişsiniz sorun. Vallahi, Ərşad müəllimdən kişiliyi öyrənmişik. İdman dərsi deyir, kişiliyi öyrənir deyir və yəni qabağını da çanı qabağından yemin. Yusuf müəllim də vətənimizin hücumcağı hardan başlayır, harada tutarır, onu deyir. Ofeliya müəllim onun kimi tariximizi deyir, yəni köhnədir, keçmişin bilməyən, gələcəyini də biləsidir. Allah'ın müşkü, o milli məktəbində maddelər, verilən, o sabatla, o nəfər derlər, biliklə, o keçdiyim, orada 10 illikdə keçdiyim kişilik məktəbinə şükür Allah 136 kiloya. Allah sizləri var eləsin, Allah hamınızın canını sağ eləsin. Sizin bizim üstümüzdə əməyiniz çoxdur, ölənə qədər də sizə boşdur. Yəni, keçək sizə. Sizin də hamınızı təbrik edirəm. 50 illiyinizdir, olan kimsə dekabrda olub, 12 də elə burada qeyd olunur. Amma mən fevralın 15 olmuşam, təyyəcə mən hazıram 50 yaş. Allah hamımızın canı sağ eləsin, Allah erməniyə nəhlət eləsin ki, bizim 30 ilimizi əlimizdən alıb. Yəni, bax, bu məclis 30 il mərzildə davam edəcəkdir. Onu bizdən aldıq. Amma şükürlər olsun, mən Şavşaq çox sağ ol deyirəm. Yəni, bunların da xoş qədəm qoymuşuq, amma vallahi yaxşısına xoş qədəm qoymuşuq. Sağ olsun ki, günlər bu məclisi qurur, təşkil edir. Düzdür, bir 10 gün bundan qalaq bu puldan akadası bana burada qonaqlıq verir. Adını da qoydu, özümdən verir. Onu da sağ halal edir, sağ ol, Allah canını sakın. Bu hazır onu verir, öpürəm hamınıza, Allah sizləri var eləsin. Hamınızı Allah Teala elə qismət eləsin ki, ne bilim, yok 100 lira çok değil, belki de ne bileyim, ona çatamadı. Ama bir 85'in meclisinde qeyd edir. Allah hamınızın canını sağ eləsin. Allah qismət eləsin, müəllimlərimiz de ona gelsin, ha. Sağ ol. Hem de sen de sağlığa lent alırsan, yani əziyyət çəksən. Axırda o məsələlər də axırdadır, valla bu saat heç nəyimiz yoxdur, çatçılıqdır. Sağ ol. Allah hamınızın canını sağ eləsin.
mı? Abi çalımdan ama. Hörmətli qardaşlar, hörmətli yoldaşlar, dostlar, hörmətli müəllimlər, hər birinizi xoş gördük. Bu, düzdür, bütün Azərbaycan Respublikasının regionları hamısı eynidir. Yəni, regiona bölgəyə, amma Mərzili bu regionların içərisində xüsusidir. Bəxərən müəllimlərə danışdım. Mərzili tanımayan özüm tanımır. Mərzili tanımayan məmləkətin tanımır, millətin tanımır, dövlətin tanımır, təbii. Mərzili məktəbi sözün həqqi mənasında bir akademiya olmuşdur. Yəni orada məşhur bizim müəllimlərimiz olubdur, əskər müəllimimiz olubdur və onun çubuğuna təbii ki, bir adamda da bir var ki, öz müəllimimiz Allah bizim o keçən müəllimlərimizə rəhmət eləsin, qalan müəllimlərimizə can sağlığı versin və hər bir bizim bu uşaqlarımız da bunu arzuluyurlar. Rəşad müəllim, Yusuf müəllim, Ofeya müəllimə, Allah sizləri var versin. Gün o gün olsun, gün bəyəklər bu qar demişkən, bundan belə mümkün bu cür məclislərimizə də siz başda olasınız və siz simanızda digər müəllimlərimiz də başda olsun ki, onlara baxaq fəxr edelim. Təbii ki, Yusuf müəllim bir neçə il bundan qabaq Akif müəllimin təşkil etdiyi bir məzli ziyanlarının bir məclisində oldu. Orada gözəl bir sözlər ifa oldu, gözəl bir çıxışlar oldu. Allah sizlərə dəyməsin. Təbii ki, yenə deyirəm, Mərzili məktəbi, Mərzili 8 illik məktəbi, 10 illik məktəbi, sonrada yaranan 4 illik məktəbi bir akademiydi. Hər birində işləyən bir akademikdir. Allah sizlərə var etsin. Və uşaqlar deyəndə hər birimizin bir bəyələr deyilək kimi 50 yaşımız tamam oldu, 50 yaşımız tamam eləyirik. Yenə də uşaqlar, yenə də uşaq kövrəyindəyik. Allah sizləri var etsin, Allah sizləri qorusun, Allah sizləri xoşbəxt eləsin, ailəniz də bir yerdə. Gün o gün olsun ki, sizin övladlarınızın, nəvələrinizin toylarına yığışaq və o toylarda tostlar deyək, o toyu məclislərdə sağlıqlar deyək. Allah sizlərə var etsin. Pis günümüz bugünkü kimi olsun. Təbii ki, aramızdan şəhid olanlarımız var. Allah şəhidlərimizə rəhmət eləsin. Dünyasını dəyişənlər var, Allah onlara rəhmət eləsin. Amma təbii ki, o qəvli qatillər üzərində köylənməyək, gəlin böyük xoş qatillər üzərində köylənək ki, Allah burada qalanları var etsin. Gün o gün olsun ki, bu məclislər tez-tez təşkil olunur. Öz təşəkkürümüzü bildiririk sənə. Sağ ol. Allah sizlərə var etsin. Arkadaşlar, hər birinizi salamlayıram. Hər biriniz xoş gəlmişsiniz. Müəllimlərimizi salamlayıram. Bugün Yusuf müəllimlə, Ərşad müəllimlə, Ofeliya müəllimə ilə bərabər burada Allah verdi müəllim müəyyən səbəbə görə yoxdur. Bu müəllimlərimizlə bərabər Allah rəhmət eləsin, Allah o dünyasını versin. Gələnlər müəllim də burada olmalıydı. Çox vaxt Qələndər müəllim. Qələndər müəllim bədən tərbiyə müəllimi idi, amma bütöv bir ziyalı idi. Keçən il Yusuf müəllim, Qələndər müəllim, mən bir iri sudan bir yerdə oturmuşduq. Yəni belə diskusiya gedir, mübahisə gedir, yaxşı mənada. Qələndər müəllimdən Yusuf müəllim. Yusuf müəllim məni təəccübləndirmədi. Yusuf müəllim tarix müəllimidir, yəni onun hər dediyi söz mənim üçün adi tarix müəllimidir, tarixlərlə danışır. Amma Qələndər müəllim elə faktlarla elə danışırdı ki, həqiqi mənada mən Qələndər müəllimi özüm üçün orada kəşf edirdim. Allah rəhmət eləsin Qələndər müəllim, Allah o dünyasını versin. Eyni zamanda Allah sizlərin də canı sağ eləsin, qardaşlar. Hər birinizə can sağlığı arzuluyuram, hər birinizə ailə saadəti arzuluyuram. O gün olsun inşallah, bundan sonraki yubileylərimizi öz kəndimizdə qeyd edəyək. Sıralarımız seyrəlməsin. Allah ölənlərimizə, şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qalanlarımıza da can sağlığı versin. Heç
heç olmasa Mərzilidə birinci ilimizi belə bax bu sayda, bu tərkibdə qeyd edəyək. Sağ olun, öpürəm sizləri. Sağ olun mənim. Arkadaşlar, bir neferimiz gelsin bu mikrofonu aparsın, oradan da bir grupta orada ne sözler var değilsin. He. Buyurun. İçində şəhid olanlar var. Allah onların hamısına rəhmət etsin. Biz də bir partada oturanlar şəhid olur. Allah onların hamısına rəhmət etsin. Onlara adlarını çəkmək istəmirəm. Amma hamısı tanıyır. Allah onlara qəlb rəhmət etsin. Bu günləri o şəhidlərin, qazilərin sayəsində bizim torpaqlarımız azad olur. Allah onlara qəlb rəhmət etsin. Ali başkomandanımızı Allah korusun. Amin. Çünki bugünkü bu rahatlığı Ali Başkanından bize qismət edir. Allah cənab prezidenti korusun. Bizim cənab naziri korusun Allah'tan. Eyni zamanda mən bu məclisdə, bu istolda bizim böyüklərimiz Ofeliya müəllimə oturur. Yusuf müəllimə oturur. Erşad müəllimə oturur. Allah sizə dəyməsin. Ofeliya müəllimə, siz bizim üçün həmişə şəxsən mənim üçün, valla şirin xatirələrlə xatırlanırsınız. Həmişə mənim üçün sizin böyük yeriniz var. Allah sizə dəyməsin. Allah Yusuf müəllim, Erşad müəllim, Allah sizi bizim başımızın üstündən əksik eləməsin. Həmişə ağsaqqallı, ağbüsəyli yox. Ağsaqqallı siz olsun, ağbüsəyli də Ofeliya müəllimə yox. Təbrik edirəm daha 73'ləri, gözünüz aydın olsun, 100 illik Allah qoysa məzində qeyd edəcək. Kimin də nə sözü bulunduğu olsa, hər bir tərəfli işləyirəm bu heç. Mən dosta qardaşa hamil nömrəmi verirəm ki, gəndə basarlı olmasına, kimin nəsə Allah uzaq eləsin, kral verir. Kimin nə çəkinliyi olsa mən axtarsın. Bir hamilə görüşəcəyik. Və mən bugünkü günün səbəbkarı, bugünkü günün təşkilatçısı Siyavuş qardaşımızdır. Mən burada hamının adından Siyavuş'a dedim Siyavuş, çok sağ olun ki bugün bizi burada yığıştırır. Çok sağ olun Siyavuş. Bugün yani hamımız üçün əlamətlər günü oldu. Ofeliya müəllim üçün də yani əlamətlər günü oldu ki bizim sinif rəhbərimiz olsa tələbələrimiz bugün yığışır. Bu əlamətlər gününe göre hamımız Siyavuş'a koşuyor. Siyavuş çok sağ olsun. Sağ olun Muazzez. Allah sağ vermesin. Allah çönerdi. Ama çönerdi. Borcum mu benim? Rus müəllim, Reşat müəllim, Ofeliya müəllim. Allah size değmesin. Allah size her başımızı görürsen eksik eləməsin. Ofeliya müəllim, siz bir yaxın söz dediniz. Sizin her kelimemiz bizim için en şirin sözdür. Sizin beş havak sözümüz bizim xətrimizə değmez. Allah'a hamd olsun. Biz sizi öz bir bacımız kimi, anamız gibi deyirsiniz. Sizi biz çok istedik. Allah size değmesin. Allah sizi var eləsin. Ben buradaki oturan kardeşlerime, dostlarıma, sizin yoldaşlarıma deyirəm ki, dinleyerek kim ne olup bilgi olur. Xahiş edirəm, bugündən sonra Allah həmişə xeyirş eləsin. Kim xeyirş eləyib bizə deməsə, ondan pis adam yoxdur. Kimin de imkanı olur, gəlməsə, ondan da pis adam yoxdur. Xahiş edirəm, belə qardaşlar toyup dəvət edin, gələk. Allah hamımızı var eləsin, canımızı sağ eləsin ki, benim bu dəvətimi qəbul edib gəlmişsiniz bura. Təşəkkür edirəm, Allah var eləsin, sağ olun. Ben de hamını salamlayıram. Birinci növbədə bura gələn yoldaşları hamını salamlayıram. Yusuf müəllim, Erşad müəllim, Ofeliya müəllim, bizim bu dəvətimizi qəbul edilmizə görə çox sağ olun. Sizi görməyimizə çox sağ olun. Bütün yoldaşları hamını salamlayıram. Allah içimizdə o şəhid olanların hamısına rəhmət eləsin. Onlara qəni-qəni rəhmət verir. Sağ olun, çox olun. Hoş gördük mən ziyalar. Ben de bugünkü münasibətilə hamd təbrik edirəm. Başda Erşad müəllim olmaqla, Gülsün müəllim, Ofeliya müəllim olmaqla
Hamınızı tebrik ederim. Hamınızın göz aydın olsun. Yani çok sağ olun. Vəziyyətin en çok vəziyyətdən şiirlərlə düşün. Allah senin paranızı hoşuna dilesin. Hamınızın kapısından ibadet erişir olsun. Bir daha salamlayalım. Sizi göstərim sizi. Bizim 50 yaşımız olsa da, 60 yaşımız olsa da siz bizim için yenə müəllimsiniz. 100 yaşımız olsa da bizim müəllimlərimizsiniz. Çünkü her bir kesim müəllim olur. Siyasetçinin de müəllimi var, prezidentin de müəllimi olur. Dövlət xadiminin her kesim müəllim olur. Müəllimsiz heç kim hayatta adım ata bilmir. Düzgün yolda adım ata bilmir. Allah birinci növbədə şəhətlərimizə rəhmət eləsin, dövlətimizi korusun, ordumuzu korusun ki, bu günləri bize yaşattı. O günler olmasa, onların o fedakarlığı, onların o can-fəşanlığı olmasa bugünkü gün burada bizim toplaşmamız biraz alınmazdı. Ona göre birinci növbədə biz onları borçluyuz. İkinci növbədə müəllimə sizə borçluyuz. Üçüncü növbədə mən hamınıza borçluyam. Hamınızı hoş gördük, hamınızın ünvanında həmişə xeyirişlər olsun. Herkesi bir daha salamlayalım. Hoş gördük ben. Hürmetli tələbələr, hürmetli müəllimlər, hoş gəlmişsiniz bizim müəllimliyimizə. Allah müəllimlərimizə can sağlığı versin. Öpürəm hamısını. Onlardan öyrənmişik biz hərfləri, rəqəmləri, ana sözü yazmağı. Allah hamısına can sağlığı versin. Allah onların üstündən əsik eləməsin. Gün olsun. Bu yolumuzu müəllimlə keçirək. Allah bu yoldaşlarımın hamısının əlleri inşallah mənzilə getirdik. Hoş gəlmişsiniz bir daha hamımızın öpürəm. Allah müəllimlərimizdən o ki ölənlərə Allah rəhmət eləsin, qalanlara can sağlığı versin. O benim sinirdə müəllimdən gələn yazın. O müəllimlərimizdən dərzilərə rəhməsin, Allah onların hamısına rəhmət eləsin. Qalanlara can sağlığı versin. Öpürəm. Gün o gün olsun belə bir yubileyimizi tərzində keçirək inşallah. Sağ olun, nuş olsun. Söz verdiğiniz için hamınıza teşekkür ederim. Müəllimlərə xoş gəlmişsiniz deyirəm. Ofeliya müəllimə. Sizi böyük məmnuniyyətlə görməyimə çox şadım. Çünki sizin kəndə də qonşumuz olub, Yusuf müəllim sizdən. Ərşad müəllim də mənim sizin rəhbərim olub. Hər birinizə təşəkkür edirəm gəldiyiniz üçün. Və qaldı 50 yoldaşlarımıza. Allah ölənlərə rəhmət eləsin. Qalanlara can sağlığı versin. Həmişə bir-birimizi bugündən belə Yavuş qardaşımız dediyi kimi itirək axtaraq. Şərq o dörd ki, maddi cəhətdən kim düşür Allah, hamı olanlar, hamında olan şey var, daha da yaxşı olsun. Amma görüşməklə burada bugün o qədər cavanlaşdım valla. Gör neçə yerdə mən gördüm, görmədim uşağı. Gördüm həqiqətən də çox şadım. Allah həmişə yiyib pişməkdə, şadlıqlarda görüşdürsünüzdür. İnşallah mənzildə 50'nin 55 56 50'nin girərik. Çox sağ olun, təşəkkür ederim. Teşekkür ederim sizlere. Hem sinif yoldaşlarıma, hem başka müəllimlərime var olsunlar. Açığı evde uşaqlıq görürsə, naziş deyəcək də valideynlərimiz bizi müəllimlərlə çəkindirirdi. Bəli, büyük günün bəhrəsidir. Müəllimlərimiz bizim başımızın tacıdır, var olsunlar, sağ olsunlar. Hər birinizə də təşəkkür edirəm. Çox sağ olun, var olsunlar. Birinci bura yığılan bütün 73 təvəllüdlü olanlar, hamımızı xoş gəldin deyirəm. Hamımıza can sağlığı arzu edirəm. Birinci bu təşkilatçı Siyavuşa can sağlığı. Sağ olan Siyavuş, çox sağ ol. Bu günləri bura yığılmışıq. Ağdağların Mərzili kəndinin 1990-cı ilin məzunları yığılıbdır bura. Bugün 50 illik yubiley ilə bağlı yığılmışıq. Və bizim burada müəllimlərimiz oturubdur. Ərşad müəllim, Yusuf müəllim, Ofeliya müəllimə. Ona da xoş gəldi, sağ olun müəllimlər. Bizim Yusuf müəllim 1990-cı ildə bir hadisət var, tanışmaq istəyərdi. 1990 ildə Ofeliya müəllimənin tarix dərsini Yusuf müəllim
əvəz edirdi. Yusuf də 1990-cı ildə Azərbaycanda müstəqillik uğrunda gedən o mübarizələri 1918-1920-ci illərdə Rusiyanın Azərbaycanı işğal etməsini danışmışdı. Amma bizim orta məktəb kitabımızda Azərbaycanın Rusiya birləşdirilməsi mövzusu paragraf belə idi. Mən onu Yusuf müəllimin bizim Azərbaycanın müstəqilliyi uğrunda gedən mübarizələrdə bunlardan danışmışdı. Bizi bir edək müstəqilliyə aşılamışdı. Çox sağ olun Yusuf müəllim, ona görə sözümü bildirim. Onu kitabda mən qaralamışdım, qırmızı ilə yazmışdım Azərbaycanın Rusiya tərəfindən işğal edilməsi. Bunu mənə bəzi müəllimlər Yusuf müəllim bildiyi kimi deyirəm, yəni tarix müəllimləri məni sonra kitabın pulunu məndən aldılar. Nəsə, bu mövzu başqa mövzudur. Bu günləri bizim 73 təvəllüdlərdən 50 yaşımız yubileyi ilə bağlı yığılmışıq. İndi belə deyək, məclisdir, biraz söz mənə geç çatdı, içki məclisidir. Yenə təkrar demək istəyirəm, bütün o dünyasını dəyişmiş müəllimlərimizin, dünyasını dəyişmiş sinif yoldaşlarımızın, bütün şəhidlərimizin ruhu şad olsun, Allah onlara rəhmət eləsin, yerdə qalanların Allah canımıza sağ eləsin. Bu günlərin müəllimlərimiz bizi sahibdirlər, Rəşad müəllim, Yusuf müəllim, Ofeliya müəllimlər gəliblər. Hər üçünə təşəkkür edirəm və hər bir yerdə qalan 70'lərə can sağlığı, uzun ömür, ailə xoşbəxtliyi və içimizdə babalar var, babalara da xüsusi sağlıq göndərirəm. Sağ olun başınızın. Yerdə qalanlara da inşallah arzu edirəm, baba olsunlar, üzr istəyirəm müəllimlərimizdən. Sağ olun, çox sağ olun, bir daha hoş gəlmişsiniz. Mən təşəkkür edirəm söz verdiniz. Müəllimlərimin öpürəm, bağrıma basıram. Müəllimə deyir ki, sizə təşəkkür edirəm. Məni dəvət elədiyinizə görə müəlliməni. Bizim minnətimiz olsun ki, siz gəlmişsiniz bura. Vallahi, sizi sevənləri Allah xoşbəxt eləsin. Bizi sevənləri Allah xoşbəxt eləsin. Biz sevdiklərimizi Allah xoşbəxt eləsin. Bir dənə araq içənlər varsa için, bax, həm də sağlıqlı qardaşlar. Çox sağ olun, çox var olun. Sizi öpürəm, hamınızdan. Öyle bir danışalım. Niye? Buyur, necə? 70'leri tebrik ediyorum. Bugün buraya yarışmışız, 50'liğimizi qeyd edirik. Bu güzel bir gündür, əlamatlar gündür. Allah'tan sizin hamınıza uzun ömür, can sağlığı arzu ederim. Bu güzel günde yarışmışız bir yere. Bunun özü büyük bir şeydi. Hakikaten Allah'ın güzel hoşbak bendesi ki bugün burada birbirimizden karşılaşıp öpüşüp görüşmüşük. Ziyaret eləmişik. Çok delaneterde görmediğimiz, 30 yıl ərzində görmediğimiz oğlanlarla görüşmüşük. Allah size uzun ömür, can sağlığı versin. Allah geleceğinizi, bağlarınızı xoşbəxt eləsin, ömrünüzü uzun eləsin. Müəllimlərə də sağ olun deyirəm, müəllim. Bizim məclisimizdə iştirak elədiyinizə görə sizə təşəkkür ederim. Bizim büyük tərbiyəmiz sizdendir. Bugün bura yığışmışıqsa deməli, sizin tərbiyənizin sayəsində yığışmışıq. Yenə də deyirəm, Allah bütün 70'lere can sağlığı, uzun ömür versin. Çok güzel gündür. Bunu Allah kısmet eylesin. Elimizde, ovamızda da qeyd edək. Sağ olun, 73'ler. Sizin her danışığınızda neyse sizden uğurluyordum. Siz söz ustasısınız, söz serdarsınız. Ona göre çok istəyərdim ki, siz de bizim məclisimize uygun bir şehir dersiniz, biz de eşidə birliyəsiniz. Buyurun Yusuf müəllim. Teşekkür ederim ama iş burasından kimler öz yazdıklarından demiyorlar ki orada burada epizodik bentler veririm ama bizim Mərzili cemaatinin sevinmesi ve Mərzili adını özlerinde təxəllüs kimi Sultan Mərzil'den
bir-iki mısralık şeir demək istəyirəm. Deyir, həsrətimə bənzərdəniz, bir sahili gözlərimdə, bir sahili görünməz. Ümidimə bənzər ağaçlar, kökü torpaqda, əlləri göydə, baharı gözlər. Və yekunda deyir, sevgimə bənzər torpaq, ölməyincə gözlərimə səpilməz. Mən əlavə eləyim ki, iş burasındadır ki, 1977-ci ildə günlərin bir günü Şahlar müəllim rayona gedirdi, rayon istiqamətində. Mən də ikinci kursa keçmişdim. Neyse, məni götürdü. Bir de gördüm, başının tarpetinin üstünde Sultan Mərzəlinin ilk şehir kitabıdır. Şimdi dediğim şehir de orada. Ben ama Ulduz jurnalından alıp okumuştum, öyle yanımda da kalmıştı. Öyle elim uzattım, dedim Şahlar müəllim, deyəsən Sultan Mərzəlinin ilk kitabıdır, mübarek kitabıdır. Dedi bəli. Götürdüm, baktım, birinci bu şehri aktardım. Gördüm orada 2 mısrası var. 3. mısra orada değil. Dedim Şahlar müəllim, burada şehirden əsikliği var. Dedi, onu değil görüm. Ben o bəndi dedim, axırıncı bəndi. Sevgime benzer torpaq, ölmeyince gözlerime səpilməz. Şahlar müəllimə tanıyanlar yaxşı bilir ki, qeyri-adi xarakteri var idi. Bəli. Direndi ki, onu niye pozmuş olalar? Onu bir de görmə. Bak, danışıq tonunda belə də. Rəhmətli səmimicəsinə belə müraciət. Bir dəfə də dedim. Bir sözlə 3-cü, 4-cü dəfə olardı, təkrar elətdirdi məni. Dedi, bunu niye çıxartsınlar oradan? Başladı onu izah eləməyə. Onun mənası odur ki, Türk xalqlarında döyüşdə şəhid olanlar o vaxtdan gedir söhbət. Yəni 100, 200 yıl, 300 yıl bundan əvvəldən şəhid olanlar sonradan göz açıq qalır axı. Deməli, yeganə Türk xalqlarındadır ki, gözü açıq olanın dünyasını dəyişən o saat gözün sığıyırlar da. Bir çimdik uğrunda döyüşdüyü torpağı götürüp gözüne dökürlər ki, gözün parıltısı görsənməsin. Deməli, bu məsələ yeganə Türk xalqlarındadır və ona görə də sən demə nəşriyyatdan Sovet dövründə də bunu başa düşmürlər deyə, çatmır deyə onlara bunu söndürürlər. Oradan çıxarırlar. Teşekkür ederim ki söz dediniz. Yani təəssüratım o kadardı ki sizin hakkınızda ondan sonra başka. Sağ olun, var olun. Teşekkür ederim bir daha. Her birinizi kucaklayın. Sağ olun. Çok sağ olun Yusuf müəllim. Zənnimdə yanılmamışam. Həqiqətən də bizə şeirinizdə qeyri-adi oldu. Bu dəfəki danışığınızda da eşitmədiyimiz təzə sözlər eşitdik. Çox sağ olun, var olun. Allah köməyiniz olsun. Buyur, Əlizadə. Mənim əziyyətimi çək, bu mikrofonu verin qardaşlara. Təxir edirəm ki, bizim istədiyimiz müəllimlərlə müəlliməmiz bugün bizlə. Mənim sözümü işidir, əvvəlcə sağ olun. Yusuf müəllim, Ofeliya müəllimə, sizə öz təşəkkürümü bildirirəm. Allah sizləri var eləsin. Allah sizlərə ancaq həyatda ən gözəl can sağlıqdır. Onu siz arzulayıram. Əziz dostlar, mən də hamınızı salamlayıram, hamınızı təbrik edirəm. Siyavuş qardaşıma da öz minnətdarlığımı bildirirəm ki, bu gözəl günü yarattı. Mən elə qardaşım var ki, 35 ilini görmürdüm. Bugün görmüşəm. O qədər ürəyim açılır, o qədər sevinmişəm. Hamınızı təbrik edirəm, çox şadam. Allah tanrıdan arzulayır ki, hamımızın balasının toyunda, gözəl günündə, imkan dairəsində çatdığımız qədər iştirak edir. Hamınızı öpürəm, bağrıma basıram. Bütün bizim aramızda olmayan şəhid qardaşlarımız, dostlarımız olur. Allah hamısına rəhmət eləsin. Allah o dünyaların versin. Çox sağ olun, var olun. Yusuf müəllim, Ofeliya müəllimə, Ərşad müəllim, çox sağ olun. Öz təşəkkürümü bildirirəm. Asif müəllim
bizə zəng eləmişdi. Asobu sizə salam yolladı. Buradakı qardaşların hamısını təbrik elədi. Dedi, bütün dostları, qardaşları, kəndçiləri hamısını təbrik elədi. Asım müəllim, mən sizə çoxlu salamlar. Sağ olun.
Sizi həqiqətimiz çox istəyir. Allah sizdən eləsin. Rəşad müəllim, sizləriniz, Rus müəllim, canımız vermişsiniz. Yadınıza düşürmür, bir sudan gelen malına yazıp Rus dökmezsiniz bana. Yadınız için. Allah sana etmesin. Bugünkü yılın şükür ki bugünlerde tortumumuzu siz kesirsiniz. Gün o gün olsun, nəzələrinizin əlilliklərini İnşallah, inşallah. Bakın efendim, buyurun bizim zəhmət olsun tortumumuzu. Çay etsin. Çay şirin işsiz, ben vereceğim. Bilka yoktu ha. Buyurun, üçümüz de dinleyelim. Üçümüz de zəhmət olsun, xahiş ederim sizden. Bir yerdə tortumumuzu kesin. əl çalın. Gün olsun, Mersin'e qayıtmağımız münasibətilə belə bir sefer
dünyanın şəkərindən, ölümdən xəbərim var, ürəyimdə ağlarım. Bir bulağım, şaqqıldaya baxaram, bir çəyəm, cənnət kimi qoxaram. Zəhrimaram, yandıraram, yaxaram, ay faiq, yanan qəlbə, yanxaram, ağlaram. Anlayıram çox kəlmənin məqamı, bir anlamda yaranmayıbdır hamı. Səhv sanmayaq, yola deyirə hamamı, öz şeyləri yada salıb oğlaram. Nəslimiz həsrət ilə dolanır, bizim dində qardaş qardaşa yanır. Yanmayanı qardaş sanmayır, bu bizanda karxana ağlaram. Məhəmmədi gəlsən mənlə sınama, tapırsansa şəkər tulla dəhana. Dağdan insin, anadana hoğana, dingillər, ona baxıb ağlaram. Allah dağla qardaşlar, həmişə sizləri güldüsün. Bax, belə deyin, gülün, kef edin. Həmişə pis günümüz belə olsun. Sağ olun, var olun, bir daha xoş gəlmişsiniz. Gel bak.